Sumqayıt şəhərinin 75 illik yubileyinə həsr olunan Sumqayıtın inkişafında Qərbi Azərbaycanlıların iştirakı mövzusunda tədbir keçirilib. Heydər Əliyev mərkəzində təşkil olunan tədbirdə Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov, millət vəkilləri, hüquq mühafizə orqanlarının rəhbərləri, idarə müəssisə təşkilatlarının nümayəndələri və Sumqayıtda məskunlaşan Qərbi Azərbaycanlılar iştirak edib. Qərbi Azərbaycandan və Sumqayıtdan bəhs olunan video sarxlara baxılıb. Milli Məclisin deputatı, Milli Məclisdə yaradılan Qərbi Azərbaycana qayıdış üzrə təşəbbüs qrupunun üzvü Səbinə Salmanova açılış nitqi ilə çıxış edərək gələn qonaqlara öz minnətdarlığını bildirib. Qeyd olunub ki, Prezident İlham Əliyevin rəhbərliyi altında soydaşlarımız tezliklə öz dədə-baba yurtlarına qayıdacaqlar. Milli Məclisin deputatı Qərbi Azərbaycan icmasının sədri Əziz Ələkbərli diqqətə çatdırıb ki, 1948-1953-cü illərdə Qərbi Azərbaycanlılar öz yurdlarından deportasiya olunanda onların ilk gəldikləri ünvanlardan biri də Sumqayıt şəhəri olub. Sumqayıtın inkişafında Qərbi Azərbaycanlıların rolundan danışan Qərbi Azərbaycan icmasının Sumqayıt şəhər nümayəndəliyinin sədri Ramiz İsmailov bildirib ki, icmanın fəaliyyəti üçün bu gün Sumqayıtda gözəl şərait yaradılıb. Qərbi Azərbaycan icmasının idarə heyətinin üzvü Mahirə Nağıqızı, Milli Məclis deputatı Tənzilə Rüstəmxanlı, şair Əvəz Mahmud Lələdağ mövzu ilə bağlı çıxışlar ediblər. Sumqayıt şəhər icra hakimiyyətinin başçısı Zakir Fərəcov bildirib ki, 1949-cu il noyabrın 22-sində şəhər statusu aldıqdan sonra Sumqayıtın tamamilə yeni tarixi başlanıb. Məhz bundan sonra Sumqayıt Azərbaycanın sənaye mərkəzi kimi tanınmağa və inkişaf etməyə başlayıb. Sumqayıtın sənaye mərkəzi kimi daha sürətli inkişafı isə xalqımızın ulu öndəri Heydər Əliyevin Azərbaycana rəhbərlik etdiyi illərə təsadüf edir. O dövrdə Sumqayıtın sənaye potensialının böyük olduğunu nəzərə alan Heydər Əliyev şəhərin Azərbaycan iqtisadiyyatına verdiyi töhfələri daha da yüksəltmək üçün diqqət və qayğısını əsirgəmədi. Bugün Prezident İlham Əliyevin qayğısı nəticəsində Sumqayıt tarixi ənənələrini sürətli özünə qaytararaq yenidən Azərbaycanın sənaye mərkəzinə çevrilib. Zakir Fərəcov onu da diqqətə çatdırıb ki, bugün Sumqayıtda 70 mindən çox keçmiş məcburi köçkün və Qərbi Azərbaycanlı yaşayır. Prezident İlham Əliyevin qətiyyətli siyasəti nəticəsində vətəndaşlarımız qısa müddətdə abadlaşdırılan torpaqlarımızda yaşayacaq. Tədbir incəsənət ustalarının konsert proqramı ilə davam etdirilib. Bildirək ki, Sumqayıt Azərbaycanın hər yerində vüsət alan abadlıq və quruculuğun əsas ünvanlarından biridir. Həyata keçirilən kompleks və abadlıq quruculuğu işləri, möhtəşəm infrastruktur layihələrinin reallaşdırılması, şəhər təsərrüfatının tamamilə yenidən qurulması Sumqayıtda tamamilə yeni ab-hava yaradıb. Şəmistan Fikrətli, Elbrus İsmailov, bugün informasiya proqramı üçün.